Necə düşünürsünüz? Qrup mərhələsini keçməyin vaxtı çatıb mı? Yəni qrup mərhələsindən həmişə yəni biz daha irəli getmək istəmişik. Yəni, bəzi hallarda Konfrans Liqasında olub, amma bu il də şansımız var ki, daha yaxşı nəticə əldə etməyə, amma iki qalibiyyət hələ heç nə demək deyil. Qarşıda bilirsiniz, hələ 4 oyunumuz var. 4 oyunda biz çalışmalıyıq ki, maksimum yaxşı oyun göstərdik, yaxşı nəticə əldə etməyə, amma çox istərdik ki, əvvəlki illərin daha yaxşı nəticə olsun.